Fransadan daha bir özbaşınalıq. Əl-Cəzairli fəalın qaçışını planladı, hansı ki bu qadın ölkəsinə qarşı casusluqda ittiham edilirdi. Fransanı həbs edilməsini istədiyi fəalın qaçmasını təşkil etməkdə və ölkələr arasında yeni böhrana səbəb olmaqda ittiham edən Əl-Cəzair isə Parisdəki səfirini geri çağırdı. Əslində bunu adi diplomatik qalmaqal kimi də qəbul edib keçmək olardı. Amma Fransanın ləkəli keçmişi bunu etməyə imkan vermir. Görünür rəsmi Paris hələ də müstəmləkə xisləti ilə yaşayır və Əl-Cəzairi öz maraq dairəsindən buraxmaq istəmir. Təbii olaraq Fransanın həm Əl-Cəzairə, həm də keçmiş müstəmləkə dövlətlərinə münasibətdə həyata keçirdiyi bu günə qədərki siyasi kurs, bugün attığı addımlar, yəni orada Əl-Cəzair vətəndaşının ölkə daxilindən qaçırılaraq Fransaya gətirilməsi belə bu onu göstərir ki, Fransa heç bir halda özünü 21-ci əsrdə mövcud olan beynəlxalq nizama uyğunlaşdırmaq istəmir. O hələ də düşünür ki, 2-ci dünya müharibəsindən əvvəlki dövrdə, post 1-ci dünya müharibəsindən sonrakı dövr, yəni 2 dünya müharibəsi arası dövrdə olan müstəmləkəçilik sistemi davam edir. Fransa həmin dövlətlər üzərində ağalıq sistemini davam etdirir və bunu getdikcə genişləndirə də bilər. Heç bir halda Əl-Cəzairi və digər dövlətləri özü ilə bərabər hüquqlu tərəfdaş qismində qəbul etmək istəmir. Bu da əslində Fransanın imperialist siyasətindən, Fransanın heç bir halda beynəlxalq hüquqa, nizama uyğun gəlməyən addımlarından irəli gələn bütün göstərişlərdir ki, düşünürəm əslində artıq beynəlxalq birlik buna müdaxilə etməlidir. Fakt faktlığında qalır və tarixdə heç nə unudulmur. Əl-Cəzair o dövlətdəki 132 il Fransa müstəmləkəçiliyindən əziyyət çəkib. Bu illər ərzində isə nəinki bu istila ilə barışılıb, əksinə bir xalq olaraq dirəniş göstərilib. Əvəzində isə Fransa nə edib? Azadlıq istəyən bir millətə qarşı bəşəri cinayət törədib ki, hələ də unudulmur. Fransa çox qəddar ölkədir. Bu qəddar ölkə 200 illik müstəmləkəçiliyi dövründə onlarla xalqı qətliyama məruz qoyubdur. Amma bunun ən şiddətli formasını Əl-Cəzair üzərində həyata keçiribdir. 1950-ci ildən 1961-ci ilə qədər davam edən milli azadlıq mübarizəsində Əl-Cəzair xalqının 1,5 milyondan artıq üzü üzərində genosid siyasəti, qətliyam siyasəti həyata keçirilibdir. Bugün də Fransa öz köhnə xislətindən qalmır. Onun təkcə türkofob, müsəlmanofob hərəkətləri yox. Son dövrlərdə Türkiyədə olan zəlzəliyə qarşı onların bir jurnalının çox istehzalı bir formada tank göndərmək lazım gəlməyəcək kimi ifadəsi onu göstərir ki, özünü mədəni millət adlandıran bu xalq əslində köhnə təfəkkür tərzində, müstəmləkə dövrünün təfəkkür tərzindən bir addım da olsun uzaqlaşmayıbdır. Bəli, bugün əslində rəsmi Parisin heç özündə dinçlik yoxdur. Bu ölkənin minlərlə problemi var. Ölkə vətəndaşlarının pensiya islahatlarına qarşı etirazları günbəgün genişlənir. Milli Assambleyaya göndərilmiş pensiya islahatı barədə qanun layihəsinin mətninə müxtəlif siyasi partiyalar tərəfindən 20 min dəyişikliyin edilməsi ilə bağlı təkliflər irəli sürülüb. Fransız deputatların isə bu qədər dəyişikliyi 20 gün ərzində müzakirə edə bilmələri sual altındadır. Sual altında olan daha bir nəsnə də var. Rəsmi Parisi yönəldənlər nə vaxtacan onun bunun daxili işlərinə müdaxilə edəcəklər. Ölkəsinin problemi ilə məşğul olmaqdansa, niyə özgələri üçün olmayan yerdən problem çıxarmağa çalışırlar? Suallar sadə olduğu kimi cavablar da sadədir. Belə görünür, Fransa imperiya xəstəliyindən hələ ki sağalmayıb. Nə etməli? Xəstəyə ancaq şəfa diləmək qalır.